Vətən müharibəsinin ilk günündən Füzuli, daha sonra isə Zəngilan, Xocavənd istiqamətli döyüşlərdə böyük şücaət göstərib Oğuzun qəhrəmanı Gizir 28 yaşlı Zahir Feyzullayev. 2012-ci il həqiqi hərbi xidmətini başa vurduqdan sonra hərbçi olmaq üçün 2013-cü il gizirlik kursunu bitirir və bütün kurslarda Azərbaycanda və Türkiyədə ən yüksək nəticələrə görə xüsusi təyinatlı qüvvələrə daxil edilir. Xüsusi fiziki və taktiki bacarıqlarına görə 2015-ci ildən bu hissədə komandirlik edir. Döyüşlərin ilk günündən başlayaraq Füzuli, daha sonra isə Zəngilan Xocavənd istiqamətli döyüşlərdə olur və son döyüşünü də Xocavənddə Tux kəndinin azad olunmasında edir. Mənfur düşmənin yaraladığı və tabiçiliyində olan döyüşçüləri bir neçə dəfə təxliyə edir. Son dəfə isə özü qəlpə yarası alır, lakin buna baxmayaraq yenə də döyüş meydanını tərk etmir. Qəhrəman şəhidin anası deyir ki, oğlunun həm də bugün doğum günüdür. Ailə müharibə qurtardıqdan sonra dekabrın 24-də, yəni bugün ona ad günü keçirəcəkdi və ad günündə Zahir Feyzullayevə toy etməyi planlaşdırırmışlar. Qeyd edək ki, ölümündən sonra Zahir Feyzullayev Azərbaycan bayrağı və vətən uğrunda medalları ilə təltif edilib. İş yoldaşlarını çox istəyirdi, çox onları elə yığmışdı, qrupasına 30-a yaxın işçi idi. Onlardan Bağır rəhmətə getdi. Bağır rəhmətə gedəndə ona laf çox pis təsir elədi. Çox kinli uşaq idi, elə şeyləri götürmürdü ki, yəni ki, mənim ordumdan, mənim dəstəmdən heç kim rəhmətə gedənməz, yəni itki verənməz. Ona çox təsir eləyib, həmən günü o birbaşa gedib erməni zəngərinə girib, oradan içindən erməni öldürübsə, nə qarıbsa, davının çoxun sayını bilmirəm, oradan zəng eləyib Naxçıvana ki, bəs indi Bağırı ürəkli bastırın. Və buradan qayıdıb gəlib, təzədən yenə müharibəyə qoşulub. Müharibəyə qoşulub, uşaqlar mühasirəyə düşübdü dəstədən. Yaralılar olub, bir-bir onları çıxardırmış oradan gətirib. Neçəsini xilas eləyəndən sonra özünü qəlbə dəyib, şəhid oldu. Zahir 24 dekabr gününü ən özəl günlərdən biri hesab eləyirdi. Bütün hər nə işlərini görmək istəsəydi, həmin günə salardı. Öz toyunu həmin günə təyin eləmişdi ki, həmin günü olsun. Bütün əlavə işlərində onu salmışdı. Ən çox, ən böyük arzusu onun torpaqlarının alınmasını həmin günü bilinməsini istəyirdi ki, Deyirdi ki, həmin günü elan eləsə ki, bütün torpaqlarımızın alınıbdı dünyanın deyirdi, ən xoşbəxt insan olaraq. Toyunu da həmin günə salmışdı. İstəyirdi ki, ən xoş günlərini eyni günə düşsün, ad gününə düşsün. Elə oldu ki, yenə də torpaqlarımız alındı. Həmin günə düşməsə də, həmin gündən qabağa torpaqlarımız alındı.